Son günlər Vətən müharibəsində iştirak etmiş şəxslərin müharibə veteranı adını ala bilməmələri ilə bağlı sosial şəbəkə vasitəsilə müraciətləri yayılmaqdadır. Qafqaz Info xəbər verir ki, sözü gedən məsələ ilə bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, indiyədək Vətən müharibəsində iştirak etmiş 76 min nəfərə müharibə veteranı adı verilib. Digər 12616 nəfərin döyüşdə iştirakı ilə bağlı məlumatlar araşdırılır, qeydlərin düzgünlüyü dəqiqləşdirilir. Bildirilib ki, zəruri sənədlər tam hazır olduqdan sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Zəfər Alt Sisteminə daxil edilməsi üçün müvafiq komissiyaya təqdim ediləcək. Qeyd edək ki, müharibə veteranı adının verilməsi təsdiq olunan və adları Zəfər Alt Sisteminə daxil edilən vətəndaşlara Azərbaycan Prezidentinin aylıq təqaüdünün verilməsi 2022-ci ilin yanvar ayının 1-dən hesablanaraq ödənilməsi təmin olunacaq.